İlin qızmar yay aylarından biri idi. Dünyaya məsum bir körpə göz açırdı. Ağlamaq səsi bütün xəstəxananı götürmüşdü. Ta ki, anasının qucağına gələnə qədər. Anasının qucağında onun barmağından bərk-bərk yapışıb diqqətlə gözlərinə baxırdı. Sanki, məni həyatda heç vaxt tək buraxma demək istəyirdi. Bu körpənin adı Quran-ı Kərimdən götürülmüş fəth edən, zəfər qazanan anlamında olan Fatih qoyuldu. Böyük bir sevinclə evlərinə gətirildi. Anası ona illərdir tapa bilmədiyi səadətin, xoşbəxtliyin açarı olaraq baxırdı. Artıq bir oğul anası idi. Oğlu onu bir gün böyüyüb bütün təzyiqlərdən qoruyacaqdı. Sonsuz qaranlıqda yanan bir çıraq kimi idi bu körpə. Atasının dayağı, anasının nəfəsi olmuşdu. Günlər keçirdi, anası min bir zəhmətlə övladını böyüdürdü. Ta ki, amansız fələyin hökmünə qədər. Almaz bir gün özünü çox pis hiss edir. Hətta o qədər halsız olur ki, ayaqda durmağa tabi olmur. Xəstə yatağına düşür. Onu bu yatağa salan xəstəlik mi idi, yoxsa yaşadığı ağır günlər mi? Çoxdan da bezdiyi, onu arzusuna çamına çatdırmayan, ancaq bədbəxtlik, ağrı, istirab verən həyatın sonu gəlirdi. Bəs nə üçün bu qədər qorxurdu? Gözləri qaraldıqca içindəki bu titrəmənin səbəbi nə idi? Sadəcə nəfəs alıb verdiyi üçün yaşayır qəbul edilən bu insanın əzablarına son verəcək olan ölüm meydanı qorxuzan. Yoxsa ondan sonra anasız qalacaq körpəsini tək qoymaq mı? Səsi titrəyir, gözlərindən yaş axırdı və son kəlməsini dedi Almaz. Allahım, Fatihi sənə əmanət edirəm. Bir insan köçürsə dünyadan əgər, sən elə bilmə ki, tək bir can gedir. Hər sönən baxışda saysız diləklər, hər kiçik tabutda bir cahan gedir. Fatih hələ çox kiçik yaşındaykən həyatının ən böyük sınağını yaşayırdı. Nə olduğunu anlaya biləcək bir yaşda deyildi. Sadəcə qara libasa bürünmüş, evdə heç vaxt görmədiyi qədər çox adam görürdü və bu onu qorxuzurdu. Bu insanların içərisində öz anasını axtarırdı. Ana, ana deyib çağırırdı. Qadınlar bu səsi eşidən kimi fəryad qoparır. Sanki yaranın üstünə tökülən tuz kimi idi bu sözlər. Fatih isə anası gəlmədikcə daha da möhkəm çığırır, daha da möhkəmdən ağlamağa başlayırdı. Ana, ana, əllərini uzadıb ana, ana deyib ağlayırdı. Kim axı, kim bu uşağın qarşısına çıxıb, artıq sənin anan heç vaxt gəlməyəcək deyə bilərdi. Fatihin ana deyib uzanan əllərindən kim tutacaqdı artıq? Salih həyətdən oğlunun ağlamaq səsini eşidir. Dərhal yuxarı qaçır, uşağın qucağını alıb bağrına basır. Və o gündən sonra bütün həyatını yalnız və yalnız oğluna həsr edəcəyini söz verir. Zaman öz atına minib dayanmadan çapırdı. İllər keçirdi. Fatih böyüyürdü. Atası onun hər an, hər saniyə yanındaydı. Oğlunu boynunda gəzdirirdi. Xəstə gecələrdə onunla bərabər oyaq qalırdı. Yuxudan oyananda oğlunu qucaqlayır, ona gözəl nağıllar anladırdı. Sevgi ilə tərbiyə edirdi oğlunu. Sevgi ilə böyüdürdü Fatihi. Salih oğluna həm ata, həm ana olmuşdu. Fatih artıq orta məktəbdə oxuyordu. Atasını dünyalar qədər çox istəsə də, hərdən anasının yoxluğunu da hiss edirdi. İlk dəfə məktəbə uşaqları sinif yoldaşlarını anası gətirəndə, onlar hər ana deyəndə, analarının bişirdiyi yeməkdən bəhs edəndə, bəzən yuxusuz gecələrdə Fatih anasını düşünürdü. Amma atası pis olmasın deyə
bunu heç vaxt ona hiss etdirmirdi. Fatih artıq böyüyüb 18 yaşına çatmışdı. Vətənə xidmət zamanı idi. Salih kişi üçün hər nə qədər olsa da, bir oğlunu əsgər yola salardı. Bu onun üçün bir o qədər də qürurlandırıcı idi. Belə igid oğul böyütmüşdü Salih. Fatih əsgərlikdə igidliyi, tərbiyəsi ağlı ilə seçilirdi. Komandirlərinin sevimlisi olmuşdu. Salih isə oğlunun həsrətini çəkirdi. Ürəyi hər an oğlunun yanında döyünürdü. Oğlu əlində silah, düşmən qarşısında vətən qoruyarkən o yerində rahat yata bilməzdi. Gecələr gözünə yuxu getmirdi. Ancaq oğlunun oğluna qovuşacağı günü düşünürdü. 3 gün idi ki, atasından Fatihə zəng gəlmirdi. Fatihin içində qəribə bir his var idi. Bir gün komandiri yanına çağırıb, əskər, icazəlisən, evinə get, dedi. Əslində, hər bir əskər buna sevinməlidir. Bəs, Fatihin üzündəki bu qorxu, bu kədər niyə idi? Boğazında bir qəhər düyürləndi. Özünü zorla ələ alıb, komandirə, nəyis olub, yoldaş komandir, dedi. Heç bir cavab almadı. Evlərinə gələn Fatih, həyətlərində çoxlu insan olduğunu gördü. Bu insanların içərisində gözləri atasını axtarırdı. Nə olur, niyə cür əsgərlikdən icazə verib onu göndəriblər? Bunu soruşmaq istəyirdi. Hər kəs oradaydı. Əmilər, dayılar, hər kəs. Dostları, tanışları, hər kəs başını aşağı salırdı. Kimin üzünə baxırdı, hər kəs başını aşağı salırdı. Heç kim ona bir kəlmə də demirdi. Bəs atası... Atası haradaydı? Evə doğru getdi Fatih. Evdə atasını uzanan gördü. Amma bu xəstə yatağı deyildi. Bu ölüm yatağı idi. Atasını son mənzilə aparmaq üçün Fatihin gəlməyini gözləyirdilər. Bir vaxtlar onu çiynindən düşürməyən atasını indi o çiynini almalı idi. Amma oyun oynamaq, danışmaq, gülmək üçün deyil, son mənzilə köçürmək, qara torpağa vermək üçün. Çox ağır əzabdır, atacan mənə. Əlimlə torpağa gətirdim səni. Doyunca görmədik bir-birimizi. Xəstəlik yüzündən itirdim səni. Kaş yenə gələrdi isti nəfəsin. Səninlə bir deyib gülərdim, ata. Məsləhət alardım bir böyük kimi, dərdimi səninlə bölərdim, ata. Həyat bəzən çox acımasız olur. İnsanın tutunduğu bütün dalları əlindən alır. Belə insan var, bu acıya dözə bilmir. İçkiyə, siqaretə qurşanır. Elə insan var, boynuna bir ilmək keçirir. Həyatına son verir. Fatih isə bunların heç birini eləmədi. Fatih ayaqda durmağı, diş durmağı, Salihə layiq olmağa çalışdı. Və bunu bacardı. Yalnız və yalnız Allahına, namaza sığındı. Gözəl bir iş əldə etdi. Atasının hər zaman arzusunda olduğu maşını aldı. Bir neçə gündür kənddə idi. Qonşuları ilə görüşüb, yaşadığı şəhərdə geri dönməyi düşünürdü. Qonşularına getmişdi. Orada gözəl bir qız gördü. Gözəl gözlü, böyük gözləri olan bir qız. Axı bu qız kim idi? Uzun müddətdir görmədiyi qonşusunun qızı Lamiyəni tanıya bilməmişdi.
Fatih yaraşıqlı, işində, gücündə, ağlı tərbiyəli olduğu kimi, eyni zamanda dinli imanlı bir oğlan idi və belə də bir qızla ailə qurmaq istəyirdi. Həmin qız Lamiyə idi. Lamiyə də gözəlliyi, ağlı, tərbiyəsi ilə digər qızlardan seçilən, eyni zamanda dinli, imanlı bir qız idi. Yenicə universitetə qəbul olmuşdu. Fatih onu gördüyü andan, axtardığı qızın o olduğunu anladı və bir ömür həyatını həsr edəcəyi, ömür gün yoldaşı olacağı qızı seçdi. Lamiyənin də izni ilə ona elçi göndərdi. Artıq bəxt Fatihin gözünə gülürdü. Bu izdivac onun könlündəki bütün yaralarını sağaldır, unutdururdu. Lamiyə mehribanlığı, gözəlliyi, diqqəti ilə Fatihi ram etmişdi. Artıq Fatihin yaşamaq üçün səbəbi, gözəl bir ailəsi, gözəl bir evi var idi. Fatihin sevincinə göydə mələklər də bayram edirdi. Onun nə qədər acı günlər yaşadığına hər kəs kimi onlar da şahid olmuşdu. Artıq hər kəs Fatihin üzünün gülməyini istəyirdi. Bəxt onun dözünə gözün istəyirdi və Fatih günlərin bir günü həyatının ən gözəl xəbərini aldı. Ata olacağını öyrəndi. Vaxt vədə yetişmişdi. Lamiyə xəstəxanada idi. Fatih isə çöldə həyəcanla övladının dünyaya gəlməsini gözləyirdi. Ancaq hər şey düşünüldüyü qədər gözəl deyildi. Həkimlər Fatihə Lamiyəni əməliyyat aldıqlarını dedilər. Yenə mi bir sınaq? Yenə mi Fatih itirəcəkdi? Fatih xəstəxana koridorunda düm tək idi. Artıq ayaq üstə dönməyə tabı qalmamışdı. Bu dəfə də yıxılsa, bir də heç vaxt dirçələ bilməyəcəyini düşünürdü. Əllərini üzünə tutmuş, hünkür-hünkür ağlayırdı. Özünü həyatda heç vaxt bu qədər aciz hiss etməmişdi. Həkim əməliyyatın bitdiyini dedi. Fatih qorxu dolu gözlərlə həkimin gözlərinə baxırdı. Sanki ondan imdad diləyirdi, pis bir xəbər verməsin deyə. Həkim gülə-gülə, Fatihə təbrik edirəm, oğul atası oldunuz dedi. Bəs yoldaşım necədir deyə soruşanda, Lamiyə xanım çox yaxşıdır. Bir neçə saatı özünə gələr, özünə gələn kimi girib görə bilərsiniz, dedi. Fatih həyatda bənzəri olmaz bir hiss yaşayırdı. Övladını qucağına almışdı. İnanılmaz bir hiss idi. Atasını itirəndə qəlbində yaranan boşluğu İlk dəfə idi dolduğunu hiss edirdi. İlk dəfə idi qəlbində heç bir yara olmadığını hiss edirdi. İlk dəfə idi həqiqətən xoşbəxt olduğunu hiss edirdi. Beləcə, ailəsi ilə birlikdə Fatihi gözəl günlər gözləyirdi. O da atası kimi oğlunu sevgi ilə böyüdürdü, sevgi ilə tərbiyə edirdi. Hər qaranlıq gecədən sonra günəş doğduğu kimi, Hər göz yaşından sonra da gülüş gələr. Bütün pis günlər keçər. Əziz izləyici, yetər ki, sən təslim olma. Ölümü deyil, yaşamağı seç. Asanı